Avropa İttifaqının Ermənistandakı mülki missiyasının fəaliyyətini tənzimləyən saziş imzalanacaq. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan Berlində Almaniya kansleri Olaf Scholz ilə birlikdə mətbuat konfransında məlumat verib. Hazırda Avropa İttifaqının Ermənistandakı mülki missiyası ilə bağlı məsələlər qarşılıqlı rəsmi məktublarla tənzimlənir, amma bizim razılığımız var ki, onun fəaliyyətini tənzimləyən saziş gələcəkdə müzakirə olunmalı və imzalanmalıdır, deyə Paşinyan bildirib. Fevral 20-də Ermənistanda 2 illik mandatla 100 nəfərdən ibarət yeni Avropa missiyası yerləşdirilmişdi. Bu barədə ətraflı danışmışdıq. Ermənistan uzun müddət bu missiyanın yerləşdirilməsinə çalışdı və nəticədə də buna nail oldu, istəmaşaçılar.